117. sual hesaplayın. Surətdəki ifadəni fərqi hasilə çevirmə düsturundan istifadə edərək bu cür yaza bilərik. 2 sinus 70 çıxsın 10 böl 2 kosinus 70 üstə gəl 10 böl 2. Məxrəzdəki ifadəni isə sinus alfa vur kosinus alfanın əvəzinə 2də 1 sinus 2 alfa düsturundan istifadə etsək, yəni sinus alfa vur kosinus alfa bərabərdir 2də 1 sinus 2 alfa yaza bilərik. Onda məxrəzdə alırıq 2də 3 sinus 50 dərəcə bərabərdir. Surətdə hesablamaları aparsaq 2 sinus 30 dərəcə vurulsun kosinus 40 dərəcə bölünsün 2də 3 sinus 50 dərəcə. Sinus 50 kosinus 40-a bərabər olduğuna görə bu ifadələr ixtisar olunur. Sinus 30-un qiyməti də 2də 1 olduğuna görə alarıq ki, bu kəsrin qiyməti bərabərdir 3də 2-yə. Deməli, düzgün cavab B bəndidir.